Milli bayramımızın qeyd olunduğu bu günlərdə üzərində çeşid-çeşid yeməklər, salatlar, şirniyyatlar, çərəzlər olan süfrələr açılır. Bayram özü ilə sevinç, xoşbəxtlik gətirsə də, bir çoxları bayram keçirmək mədəniyyətinə düzgün əməl etməyərək xoş günləri ağrı acıya çevirirlər. Yəni, qidalanma zamanı səhhətlərinə fikir vermirlər. Bəs bayramı sağlam başa vurmaq üçün nə etmək lazımdır? Qarşıdakı sujetdə bu suala cavab tapacaq. Novruz günlərində süfrələr xüsusi zövqlə hazırlanır. Süfrələrimizi bəzəyən təamlardan, çeşidli içkilərdən doymadan dadırıq. Bayram süfrəsi təkcə yağlı yeməklərdə bitmir. Süfrəyə düzülən təamların içərisində şirniyyatlar da xüsusi yer tutur. Normadan artıq şəkər qəbulu xüsusən mədəaltı vəzə ziyandır. Bu qidalar qan təzyiqinə mənfi təsir edir və bağırsaqlarda sorulma narahat gedir. Ona görə də həkimlər bayram günlərində hər kəsin, xüsusilə hansısa xəstəlikdən əziyyət çəkən insanların ehtiyatla qida qəbul etmələrini məsləhət görür. Bayram səhərlərinin bir stəkan su ilə və yaxud da yaşıl çayla açılmalı ki, yaşıl çay da maddələrin mübadiləsini insan orqanizmində sürətləndirir. Yediyimiz qidalar arasında ara fasilələr verilməli. Şirniyyatları da ki, yeməkdən 3 saat sonra qəbul etməsi tövsiyə olunur. Bayram günlərində əksər idarə və müəssisələr tətilə çıxsa da, təcili yardım gücləndirilmiş iş rejimində işləyəcək. Lənkəran şəhər təcili və təxirəsalınmaz tibbi yardım stansiyasından aldığımız məlumata görə, bayram günlərində daha çox mədə-bağırsaq pozğunluqları, təzyiqin yüksəlməsi və zəhərlənmə kimi problemlərlə bağlı müraciətlər olur. Hər il olduğu üçün bu illərdə bütün bayram günləri, yəni 20-sindən 28-sinə qədər gücləndirilmiş iş rejimində işləyirik. Hər gün 4-5 briqada salınacaq, yəni ki, bütün çağırışlar yerinə yetirməyə hazır vəziyyətdəyik. Həkimlər insanlara bayramdan sonrakı qidalanmaya da diqqət etməyi məsləhət görür. Belə ki, bir neçə gün davam edən bayram müddətində qazanılmış kalorini azaltmaq, yağları yandırmaqdan ötürü bayram sonrası qida rasionunuzda meyvə və tərəvəzli qidalardan daha çox istifadə etməniz məsləhətdir. Əfsun Ələsgərli, Elşən Əhmədov, Elnur Abdullayev, Lənkəran.